Xırdalan şəhərinin hündür, quru bir ərazisində, Xəzinə Palasın tam yaxınlığında gördüyümüz bu gözəl, zövqlü, ideal şəkildə təmir olunmuş şəxsi istifadə üçün həyət evi təqdim edirəm sizlərə, dəyərli izləyicilər. İlk baxışdan bina evinə oxşadı, amma bu evimiz həyət evidir. Qeyd etdiyim kimi, xüsusi dizaynla və zövqlü şəkildə təmir olunub, şəxsi istifadə üçün dörd bir tərəf qoşa daşla tikilib, sənət kubçadır. Geniş həyət hissəsi var, yəni stol, stul, besetka rahatlıqla düzəldib istirahət edə bilərsiniz. Diqqətlə məni izləyin, sonda sizlərə evimizin həyət hissəsini təqdim edəcəm. Burada bir gözəl qardırobumuzun var, böyük boya-boy qardıroblu mebel yığılıb. Qonaq otağımızdır. Ümumilikdə 3 otaqdan ibarətdir. Qardırobunu hesablasaq, kiçik bir otaq kimi 4 otaq demək olar. İndi isə keçək mənzilin digər hissələrinə baxaq. Əsas giriş hissəsi. Dəhlizimiz, sağda qardıroblu mebel, solda kiçik bir yataq otağı və hal-hazırda ev sahibi iş otağı kimi istifadə edir, görürsünüz. Belə bir otağımızdır. Burada yerləşir sanuzel qovşağı. Döşəməsi isti döşəmədir. Təqdim etdim sizlərə qonaq otağını və daxilində qardırobumuz. Burada geniş ölçüdə bir yataq otağımız var. Bütün otaqların pəncərəsi var və pəncərələrin qarşısı açıqdır. İdeal şəkildə şəxsi istifadə üçün super təmir olunub, dəyərli izləyicilər. Ev əşyasız şəkildə satılır, yəni tam əşyasız olan bir qiymət sizlərə təqdim edirik. Burada isə evimizin mətbəxidir. Çox gözəl, səliqəli, bahalı mətbəx mebeli yığılıb və pəncərəsi birbaşa həyətə baxır. İndi isə keçirik evimizin həyət hissəsinə. Həyətindən sizlərə təqdimata davam edək. Sizə təqdim etdiyim o gözəl evin həyət hissəsidir, dəyərli izləyicilər. Belə bir gözəl genişlikdə həyət. Rahatlıqla istirahət edə biləcəyiniz gül çiçək üçün yer ayrılıb. Evimizin giriş qapısıdır. Gördüyümüz bax bu qapı. Həyətinə avtomobil daxil etmək mümkündür. Yerləşmə yeri Xırdalan şəhərində, Xəzinə Palas Şadlıq Sarayının tam yaxınlığında. Əsas prospekt yoldan, yəni Hacı Zeynalabdin Tağıyev küçəsindən 50 metrlik məsafədə. 119 saylı şəhərə işləyən avtobus evin 50 metrliyindən keçir. Sənət kubçadır, yerdən kürsülüdür. 3 otaqdan ibarətdir. Şəxsi istifadə üçün ideal şəkildə təmir olunub. Evin sağ kənarında da belə bir gözəl, sol kənarında da məsafə var. Ətraflı məlumat üçün buyurub əlaqə saxlaya bilərsiniz.